Müasir dövrümüzdə unudulmaqda olan qədim pinəçilik bu gün də sənət qədri bilənlər tərəfindən qorunur, öz ahəngi ilə yaşadılır. 85 illik ömrünün nə az nə çox, düz 65 ilini bu sənədə həsr edən Mustafa Heydərov yaşadığı Cəlilabad rayonunda indi bu peşənin sadiq keşikçilərindəndir. 53-cü ildə sənətkarlar uşaq ayaqqabı tikirdilər. O ayaqqabıları bir cütü verdilər, mən dikdim gözə yara. O ona deyirlər könüllü. Onu mən gözə yara dikdim. O usta o ayaqqabını çörüb hasil eləyəndə o qədər mənə yaxşı təsir bağışladı ki, mən dedim belə bu sənət mənim diqqətim. 65 ildir usta öz müştərilərini Cəlilabadın Mirzə Fətəli Axundov küçəsindəki kiçik bir köşkdə nəvazişlə qarşılayır, razılıqla yola salır. Pinəçinin sözü deyəndə bu sənət məni bu yaşa qədər yaşadım. Mən o sənətə borcluyam. 10 dənə də uşaq böyütmüşəm. 5 qızım olub, 5 oğlum olub. Onları da yer bir eləmişəm. Pinəçi Mustafa deyir ki, əvvəllər bu sənətin sahiblərinə böyük hörmət, izzət var idi. İndi isə insanların ayaqqabı təmirinə marağı azalıb. Çünki çox insanlar ayaqqabı təmir etməyə əvəzinə təzəsini alırlar. Ona görə də pinəçilərə ehtiyac qalmayıb. Bir adamı mən narazı salmamışam. Nəyə görə? Allah tanımışam. Get sabah yarı, get bir gün gəl. Öpürəm bu ayaqqabını da ki, mən bu sənətin sahibiyim. Ötən illər ərzində Mustafa ustanın onlarla yetirməsi olub. Amma təəssüfü ilə deyir ki, hazırda onların içərisində bu sənəti davam etdirməyənlər də var. Xanım Nağıyeva, İsmail Cəfərli, Əfqan Poladlı, Azərtac, Cəlilabad.